dünəndən bugünə çox belə sarsıdıcı bir xəbər sözün açığı mənim də, mənim kimi sürücüləri də sarsıdıb yəqin ki. Belə ki, Bakıda kreativ oğurluq növü yaranıb. Dostlar, bəli, əvvəlcə oğurluyur, sonra isə pul qarşılığında qaytarırlar. Bununla bağlı video görüntü sosial şəbəkələrdə paylaşılıb. Yəqin ki, siz də izləmişsiniz, elə indi də izləyəcəksiniz. Hazırda o görüntüləri sizə təqdim edirik. Belə ki, şəxs iddia edir ki, gecə ilə Volkswagen markalı avtomobilinin üzərindəki 99EV100 dövlət nömrə nişanından biri oğurlanıb. Oğurluq edən şəxs maşının şüşəsinə Rusiyanın mobil operatorlarına aid nömrə yazıb. Nömrə ilə əlaqə saxlanılıb, oğurluq edən şəxs nömrəni 600 manat qarşılığında qaytaracağını deyib. Ödənişi isə M10 vasitəsilə etməyi tələb edib, deyib ki, yalnız ödənişdən sonra avtomobilin dövlət nömrə nişanının harada olduğu barədə məlumat verəcək. Daxili İşlər Nazirliyindən bildirilib ki, məsələ ilə bağlı araşdırma aparılır.